ATV xəbərə baxırsınız. Prezident İlham Əliyevin Aşıq Ələsgər irsini yaxından himayə etməsi, həm də Qərbi Azərbaycana qayıdış məsələsinə, Ermənistanın işğal, etnik təmizləmə və irqi ayrı seçkili siyasətindən zərər görmüş Azərbaycan mədəniyyət ədəbiyyatı və incəsənətinə diqqətinin göstəricisidir. Aşıq Ələsgərin qaçqınlıqla keçirmiş ağrılı həyat yoluna dərindən bələd olması onun Qərbi Azərbaycanlıların taleyinə nə qədər yaxından qayğı göstərdiyinin təzahürüdür. Qərbi Azərbaycan icma Masının bəyanatında bildirilir ki, Prezident İlham Əliyevin Qərbi Azərbaycanlıların öz dəvə-baba torpaqlarına qayıdacağına olan inamını ifadə etməsi böyük motivasiya mənbəyidir. Qarabağ və Şərqi Zəngəzurun azad edilməsi və orada böyük qayıdış proqramının həyata keçirilməsi bizim də doğma yurdlarımıza qayıdacağımız günün uzaqda olmadığını göstərir. Qərbi Azərbaycan icması olaraq Prezidentin ədalətin bərpasına, xalqın birliyinə və əyilməz ruhuna yönəlmiş çağırışlarını tam dəstəkləyirik deyə bəyanatda qeyd olunur. Bəli,